Real TV-nin çəkiliş qrupu Moldovanın paytaxtı Kişinyov şəhərindən xəbər verir. Dəyərli tamaşaçılar və səfirliyimizin qarşısında 28 may Respublika günü münasibətilə tədbir keçirilir. Tədbirdə Azərbaycanın Moldovadakı səfiri Qudsi Osmanov çıxış edir. Çox əziz və hörmətli soydaşlarımız, azərbaycanlılarımız, sayın böyükçim, əziz türk qardaşlarım, ata yurduna, qardaş yurduna, doğma yurdunuza, Moldova'da Azərbaycana həmiş olduğu kimi xoş gəlmisiniz. Burası sizin yurdunuzdur. Глубоко уважаемый господин Соколов, Соколан. Qeyd etməliyik ki, 28 may Respublika günü münasibəti ilə Azərbaycanın Moldovakı səfirliyinin qarşısında Azərbaycan güşəsi yaradıldı və bu güşədə Ulu Öndər Heydər Əliyevin büst heykəli quraşdırılır. Büstün gələcəkdə rəsmi təntənəli açılışı gözlənilir, ancaq Ulu Öndərin sözlərindən ibarət xatirə lövhəsində açılışı oldu. Eyni zamanda burada gördüyünüz kimi Azərbaycan tarixini, mədəniyyətini, Azərbaycan irsini burada olan Azərbaycanlılara, gələn qonaqlara əks etdirmək üçün sərgi təşkil olunub. Tədbirlə bağlı daha ətraflı məlumatları Real TV-nin növbəti buraxılışlarında diqqətinizə çatdıracağıq.